Müstəqil Azərbaycan Respublikasının 30 ilə yaxındır işğal altında qalan 20%-lik ərazisində qondarılmış separatçı terrorçu rejimin üzdəniraq rəhbəri Arayik Arutyunyan dırnaqarası prezident iqamətgahının Şuşaya köçürülə biləcəyini bəyan edib. Moderator az xəbər verir ki, bu haqda separatçı erməni nəşirləri məlumat yayıb. Dünən avqustun 11-də qondarma rejimin qanunsuz dırnaqarası qanunverici orqanının qanunsuz hökumət nümayəndələrinin iştirakı ilə keçirilmiş növbədən kənar iclasında çıxış edən Arutyunyan mayın 9-undakı andiçmə mərasimi zamanı qondarma dırnaqarası parlamentin Şuşa şəhərinə köçürülməsi barədə verdiyi təklifin 2022-ci ilə qədər nəzərdən keçiriləcəyi və icra ediləcəyini bildirib. Separatçı başçı qanunsuz dırnaqarası prezident iqamətgahının da Xankəndindən Şuşaya köçürülə biləcəyini vurğulayıb.